Bismillahirrahmanirrahim. Allah'ın Resulü Muhammed'den Bizans İmperatoru İrakli'ye, hak yolu ile gedən herkese salam olsun. Seni ve halkını İslam'a davet edirəm. İslam'ı kabul edən xilasını tapar. Ve Allah seni de, halkını da öz merhameti ile mükafatlandırar. Bu sözler Ərəbistandakı yeni Peygamberə məxsusdur. Xaç suyunu çəkən Yohandı səhradan zuhur eləyib, bəşəriyyətin xilası naminə eyni ilə bu sözlərlə nalə çəkmirdi mi? İskəndəriyyənin patriarxı Kirə. İran İmperatoru Xosrova, Allahın Rəsulu Muhammed səni haq yoluna çağırır. Xilasın naminə müsəlmanlığı qəbul elə. İslama sığın. Siz səhradan gəlib dəvə və keçi funəti yayan köçərlər, İrana diz çökməyə əmr eləyirsiniz? Məhəmməd Allahın elçisidir. Ona bu qüdrəti kim verib? Allah Muhammədi bəşəriyyətin xilası üçün göndərib. Filmco International'ın istehsalı. Peygamber, Allah'ın Resulü. Hemza rolunda Anthony Quinn. Hint rolunda Aylin Papas. Filmde hemçinin çekilimler. Michael Ansara, Johnny Secca, Harry Hagan, Michael Forrest, Damian Thomas. Montaj John Bloom. Bestekar ve dirijör Morris Jar. Operatör Jack Hiltyard. Senaryo müellifi H.A.L. Greg. Prodüser ve rejisör Mustafa Akkad. Qahire Üniversitesi. El Əzharın İslam tarixi üzrə alim mütəxəssisləri və Livandakı Ali İslam Şiyə Kongresinin təmsilçiləri bu filmin dəqiq və həqiqiliyini təsdiq edirlər. İslama görə Peyğəmbərin təsvirini göstərmək onun mənəviyyatına təhqir sayıldığı üçün filmin yaradıcıları bu ənənələrə ehtiram göstərir. Ona görə də filmdə Məhəmməd şəxsən göstərilməyəcək. İsa Peygamberin dünyaya gelmesinin 600 illiğinde, Avrupa ve dünya medeniyetlerinin zulmete gark olduğu bir dövrde, Mekke'de, Arabistan'ın bu mukaddes torpağında, Abdullah'ın oğlu Muhammed dünyaya geldi.
O zamanlar Mekke unikal imtiyazlar sayesinde varlanan, tacirler tarafından idare edilen çok zengin bir ticaret şehriydi. Burada tanrıların meskeni yerleşirdi. Her il büyük şenlik zamanı sehra kahinleri öz bütlerini ve tanrılarının tesvirlerini Kabe'nin himayesi altına verirdiler. Bir zamanlar tek Allahlığa səcdə qılan Həzrəti İbrahimin müqəddəs məbədi Kəbə, indi 360-a qədər daşdan və ağacdan yonulmuş tanrının toplaşdığı bütpərəstliyin məskəninə çevrilmişdi. Məkkə, miladdan sonra 610-cu il. Bilal. Bugünkü gelirimizi bilirsen? Hele yok. Ama bu il tanrılar çok sakabetlidir. Sen tanrılarla gelir arasında özüne çok rahat yer tapmışsan. Kabe'de bundan da çok tanrı yerleştirecekler. Suriye'den gelen karvan. Hə. Görünür çox tələsiblər. Yaman suyublar. Şimal quyularının üstünə daha 5 adam qoy. Onlar üçün neçə qoyun kəsim? 70? 100 olsun. Məkkə öz qonaqpərvərliyi ilə şöhrət tapsın. 10 dənə də quzu başçılar üçün. Çörək və su verilir şairə hakim evində. Harda ki, şeiriyyat hər gecə təhlükədə. Çörək isə bu evdə olmasın tərif, suyun üzündəki pərdədən zərif. Oh, yol verin, yol verin, çəkilin yoldan. Bu gələn Əbu Süfyandır, dövlətdən vardan. Həm ələ açıqdır. Həm səxavətli, himayə eləyir şeiri sənəti. Şairi evinə dəvət edərsə, ürəkdən rədd olur həm qəm, həm də qüssə. Şərab və məzə bol olan yerdə, hər sözə tapılar xoş qafiyə də, Əbu Süfyan şairi qonaq çağırar, ziyafət mahnılar süb tezdən başlar. Çindən ipək qurdlarının hədiyyəsi mənim xanımım. Bu fürsəti əldən verməyin. Alın, buyurun. Bədənə həz gətirir, rəngi ilə göz oxşayır. Bundan bir, 7 əbalıq. 20 dinar xanım. Əbu Süfyanın zövcəsinə? 15 bəs eləyər. Çox gözəl. Tanrıların da öz ehtiyacı var. Onlara qulluq lazımdır. Bu adam kimdir? O mənim ruhumun dərinliklərinə baxdı. Tez məni buradan aparın. Bu Muhammed niye buraya gelmek istiyor?
Niyə ona qadağan eləmirsən? Axı o sənin qohumundur. Bəlkə o dəyişdi. Dəyişdi? Onun artıq 40 yaşı var. Bir özün fikirləş. O varlı zövcəsi ilə məhkədə naz neymət içində yaşaya bilər, amma mağarada soyuqdan titrəməyə üstünlük verir. Bu təbii deyil. Tanrılara meydan oxumaq təhlükəlidir. Aluza sağlamlığımızı qoruyur. Manat rifah tanrısıdır. Əllat ailəmizin, qəbiləmizin tanrısıdır. Və nəhayət, Hubal karvanlarımıza yol göstərən, taleyimizi yazan tanrıdır. Hamının gözü qarşısında tanrıları qəzəbləndirmək təhlükəlidir. Ağılsızlıqdır. Onları inkar eləmək küfürdür. Elədir. Görərsən, Muhammed öz-özünə zərər yetirəcək. Şənliyi başa çatanda həmişə kədərlənirəm. Növbəti səfəri görə bilməyəcəm deyə. Əbu Talib! Sakit ol Zeyd, nəfəsini dər. Muhammed Hira dağından indi. 3 gündür oradadır. Yox, biz onu görməmişik. Elə bilirdi, o evə qaydanda sənə deyəcək. Deməli, hələ də oradadır. Artıq 3 gündür. Dağlarda bu qədər qalmağı mənə narahat eləyir, çünki bunun mənasını başa düşmürəm. Amma insan dünyaya dağlardan başqa gözdən baxır. Məhəmməd, oxu. Yaradan Rəbbinin adından oxu. O, insanı qan laxtasından yarattı. Ən böyük kərəm sahibi ki, bəndəsinə kəlamını yaza bilmədiklərini öyrətdi. Oxu. O hələ də yorğanın altında tir-tir əsir. Amma o danışdı. Zeyd, başa sal, qardaşım oğluna nə olub? Mağarada tək-tənha düşüncələr dalmışdı. Birdən qarşısında mələk zuhur elədi. Mələk dedi, oxu. Həzrəti Məhəmməd cavab verdi. Mən oxuya bilmirəm. Mələk təkrarən əmr elədi. Oxu. Yaradan Rəbbinin adından oxu. O insanı qan laxtasından yaratdı. Ən böyük kərəm sahibi ki, bəndəsinə kəlamlar öyrətdi. Oxu. Məhəmməd oxudu, Cəbrail uzaqlaşdı. Onun Cəbrail olduğunu hardan bilirsən? Bu yuxu da ola bilərdi. Həzrəti Məhəmməd mağaradan çıxanda yenə həmin səs eşitdi. Yenə Cəbraili gördü. O hara baxırdısa, yenə də Cəbraili görürdü. Cəbrail ona dedi, mən Cəbrailəm. Ey Məhəmməd, sənsə Allahın rəsulusan.
O bunları kimə danışıb? Arvadına. Sonra Əliyə. Bir də ən yaxın dostu Əbu Bəkirə. Həm də sənə. Mən onun oğulluğuyam. Danışdığın adamlardan ehtiyat elə. Ona çatdır ki, uşaqlıqda onu qoruyan əmisi indi də onu müdafiə edəcək. Belə deyirlər ki, Musanın tanrısı onunla od saçan bir çaladan danışırmış. Əgər qardaşın oğlunu dayandırmasan, bunu biz eləyəcəyik. O evlərə ədavət salır. Onun üzündən oğullar atalarına qarşı çıxır. Gənclər ona qulaq asır. İstəməsələr dinləməzlər. Biz ərəblərik. Ata-babalarımıza itaət eləyirik. Uşaqlarımız bizə ağıl verə bilməz. Hələ dünən küçədə rastlaşdığımız adamın birdən-birə peyğəmbər olduğunu necə qəbul eləyək? O deyir ki, ölmüş sümüklər yenidən yaşaya bilər. Çünki insanı yaradan onu dirildə də bilər. Tanrılarımız bizi tərk eləyəcək, hədiyələr başqa şəhərə gedəcək. Ona de ki, Kəbənin açarlarını verərik, hakimiyyət verərik. Rütbə də, istədiyi qədər də pul. Sözlərimi ona çatdır, istədiyi hər şeyi verməyə hazırıq. Yalvarıram, özünə də rəhmin gəlsin, mənə də. Bu qocanın çiyinlərinə ağır yük qoyma. Sən bu qollarım üstə böyümüsən. İstəmirəm ziyan çəkəsən. Onlara qarşı çıxsan, sənə pislik eləyərlər. O bu sözləri dedi. Hətta günəşi sağıma qoysalar ay soluma, yenə yolumdan dönən deyiləm. Tək Allaha qulluq eləyəcəm. Mən öləndən sonra istədiyini eləyərsən, nə qədər ki sağam, sözümə itaat etməlisən. Atanın qanını qaraltma. Əgər mən bütün günü şərab içsəydim, hər gecə əzlər atsaydım, onda məndən razı qalardınız? Onda əziz qardaşım sayılardın. Siz hamınız mənim evladlarımsınız. Mən sənə bacardığım hər şeyi vermişəm, amma görünür bu kifayət eləməyib. Həzrəti Mühəmməd mənə yeni bir dünya bəxş elədi. Qov onu getsin ata. Mənlə valid vecinə deyilsə atanı düşün. Sən ona əzab verirsən. Hudayfa, dayan! Axı, necə deyə bilərlər ki, bu uydurmadır. Axı, bunda təzə heç nə yoxdur. Düzdür, amma Məkkə üçün yenilikdir. Allah əvvəllər də bunun kimi şeyləri buyurub. Nuh'a, Musa'ya, İsa'ya, bütün peyğəmbərlərə. Amma insanlar onun sözlərini dəyişib, təhrif eləyib, yaddan çıxarıblar. İndi isə Allah onları Həzrəti Muhammedin vasitəsilə insanlara buyurur. Görəsən kimdir? Yəqin Cəfərdir.
Sen bize ne getirmişsin? Allah'ın kelamını. Bismillahirrahmanirrahim. Güneş söndüğü zaman, ulduzlar qaralıb töküldüyü zaman, dağlar dağıldığı zaman, döllü dəvələr öz başına bıraxıldığı zaman, vəhşi heyvanlar bir yerə toplaşdığı zaman, dənizlərin daşdığı zaman, ruhlar təqsim edildiyi zaman və diri gözlü torpağa kömülmüş körpə qızdan hansı günahı üzündən öldürüldüyü sorulduğu zaman, dəftərlər açılıb, ayan olduğu zaman, göy qübbəsi yarılıb açıldığı zaman, cəhənnəm alovlandığı, cənnət yaxınlaşdığı zaman, hər ruh onun üçün əvvəlcədən hazırlanmış kəfarətini ödər. Allah bu sözləri ona əta eləyəndə sən oradaydın, Cəfər. Artıq işıqlaşır. Ömər, sən birinci get. Sonra da Cəfər. Ömer. Anam bütün gecəni gözünü yummayıb. Bağışla ata. Haradaydın? Yine Muhammed'in yanındaydın? Şimdi biz ne yiyecek? Bağışla onu. Günah məndədir. Bu tanrı hayatımız boyu bize kömək olub. Amma düşüb qırıldı. O heç özünə də kömək eləyə bilmədi. Sənin başını nə ilə doldurublar? Allah gözə görünməzdi. Onu gildən yapmayıblar. Oğlum, biz hər gün tanrıları Kəbədə görürük. Mən sənə görə qorxuram. Niyə sənə zərər gətirəcək adamlara qulaq asırsan? Həzrəti Muhammədə qulaq asıram, ana. Hə, Muhammed mərd adamdır. Nəyi varsa adamlarla bölüşüb paylaşır, heç kimlə təbəssümünə əsirgəmir. Amma fikirləri çox təhlükəlidir. Hansı fikirləri təhlükəlidir? Heç kim aclıqdan ölməməli. Varlılar yoxsulları soymamalı. Güclülər zəifləri əzməməlidirlər. Bu fikirləri? Gənc qızlar zorla ərə verilməməli, onların seçməyə, rəddələməyə haqqı olmalıdır. Bu gecəsə o belə dedi. Qoymayın körpə qızları diri-diri torpağa bastırsınlar. Bəxtim onda gətirib ki, anan dünyaya oğlan gətirib. Elədir. Amma biz sənlə bir-birimizi tanımaya da bilərdik, Yasər. Onda sən də bu dünyaya gəlməzdin. Məni də digər iki bacım kimi dəfin eləməliydilər. Amma atam bunu eləyə bilmədi. Üçüncü dəfə bunu eləyə bilmədi. O vaxt ikinci qızını torpağa gömərkən, körpə birdən əlini uzatmış və atamın barmağından yapışmışdı. Körpələr hər zaman belə eləyirlər. Sonra atam anama danışırdı ki, bir an, qısa bir an keçmiş, onun
Zərif yumruğu zəifləmiş. Və atam yalnız onda əlini çəkə bilmişdi. Mən doğulandasa atam evdən qaçaraq daha heç vaxt bunu eləyə bilməyəcəyini bağırırdı. Səmaya, adət belədir. Pis adətdir. Buna yol verən tanrılar tanrı ola bilməz. Həzrəti Məhəmmədə gələcəyimi söz vermişəm. Biz ibadət eləyəcəyik. Get. O böyük insandır. Elədir. Ged oğlum. İki adam onu izləyir. Oxumaq? Məhəmməd nə oxumaq, nə də yazmaq bilir. Amma danışa bilir. Anlamadım nə dedin. O danışa bilir? Elə isə sən də danışa bilərsən. Hə, başı sal görək, sənin Məhəmmədin nə deyir? Bu Həzrəti Məhəmmədin yox, Allahın əmridir. Hansı Allahın? Nə əmirlər? Deməli, sizin Allahınız danışır da. Məhəmməd öz-özü ilə danışır, ay səni axmaq uşaq. Allahdan müraciət gəldiyi zaman Həzrəti Məhəmməd hər kəlamı yadında saxlayıb yazmağı bacaranlara çatdırır. Quran belə yaranır. Məhəmmədi acından qara basır. Gözləri yumulu yorğan altında özünə xəyallar qurur. Gözləri yumulu olsa da onun ürəyi açıqdır. Ey, bu çox bilmişin dərsini ver. Ehtiyac yoxdur. Məyər Məhəmməd bilmir ki, tanrılar bizim başımızın tacıdır? Kəbənin sahibi bizik. Hər il ərəb tayfaları ibadət və alver eləmək üçün bura axışıb gəlir. İndi biz 300 tanrıdan imtina eləyib, əvəzində bir Allahı seçməliyik. Taifdə, Mədinədə, hətta burada mənim evimdə olan bir Allahı. Siz deyirsiniz ki, o hər yerdədir, amma mən görmürəm. Onu qəbul eləsək, Məkkənin halı necə olacaq? Tanrılar bizim dinimiz... Həm də gəlir mənbəyimizdir. Allah alınıb satılmaz. Dəliqanlı, deyəsən qamçı üçün darıxmısan. Ömər! Ağlını başına yığ, oğlum. Anlaya bilmədiyim bir şey var. Məhəmməd öyrədir ki, qullar və onların sahibləri bərabərdir. Deməli, satın aldığım qara dərli Bilal mənə taydı. Bəli, Həzrəti Məhəmməd deyir ki, Allahın qarşısında insanlar darağın dişləri kimi bərabərdir. İlahi, nə gözəl. Bu fikir qul və dilənçilərə münasibdir. Kim bilir özlərini nə hesab eləyirlər? Bilal. Bu adama bir şey öyrədəcəksən. Kölə ilə ağa arasındakı fərqi. Qamçını götür, vur. Bəlkə onda ağlı başına gələr. Hə, nə durmursan? Eşitmədin? Vur! Vur! Əmr əməl elə. Onlara tabi ol, yoxsa səni öldürərlər. Bu özbaşınalığı gördünüz? Hətta bizim qullarımızı da yoldan çıxarırlar. Sən insan sayılırsan. Əgər tanrıların varsa, onda unutma ki, onlar sənin sahiblərinin tanrılardır. Mən yalnız səni yox, insanlığını satın aldım, Bilal. Sən cəza alacaqsan. La ilahe illallah, Muhammedun Resulullah.
Allah təkdir. De görüm kim daha güclüdür? Sənin sahibin yoxsa bir olan Allah'ın? Yalnız bir Allah var. Hazreti Muhammed de onun Resuludur. Bir qaya getirin. Allah büyükdür. Allah kerimdir. Allah büyükdür. Koyun üstüne. Koy gebersin. Bak böyle. Layık olduğu dersini verdin? Allah tekti. Allah birdi. Zenci köre bize mucize deyir. Cenab-ı Maya. Ebu Bekir, bu qula göre 100 dinar verir. Bir dəqiqə dayan. Bizim zümrədə qullara ceza verilən zaman satmırlar. Onda 200 dinar. Qərarını ver. Qulların qiymətini qaldırmaq olmaz. Yoxsa gələn il qulluğumuzda özümüz durarıq. Allah birdi. Götür onu. O daha mənə lazım deyil. İstəsən lab öldürə də bilərsən. Biz artıq dinimizi elan eləyəcəyik. Allah Peyğəmbərə İslamı yaymağa buyurdu. Pəncərələri açın. Qoy bütün dünya eşitsin. Biz zülmətdən gün ışığına çıxırıq. Allahın kəlamına qulaq asın. Allahın Rəsulu Həzrəti Mühəmmədə inanın. Allahu Əkbər. La ilahə illəllah. Məhəmmədən Rəsulallah. Hər şey Bismillahla başlayır. Bismillah davamız üçün. Bismillah zülmətdən çıxmağımız üçün. Allahu Əkbər. Allahu Əkbər. La ilahə illəllah. Məhəmmədən Rəsulallah. Allah böyüdür. Ondan başqa inanc yoxdur. Bizimlə Kəbəyə gəlin. Yürüşümüzə qoşulun. Eşidirsiniz qardaşlar, Məhəmməd Kəbədəki tanrılarımızı, dinimizi təqqir eləyir. Buna yol verə bilmərik. Onları Kəbəyə yaxın buraxmayın. Müqavimət göstərin. Tanrılarımızı müdafiə eləyin. La ilahe illallah, Muhammeden Resulullah. La ilahe illallah, Muhammeden Resulullah. La ilahe illallah, Muhammeden Resulullah. Peygamberi koruyun. Allahu Ekber. Allahu Ekber. Allahu Ekber. Allahu Ekber. Keşikçiler. Allahu Ekber. Allahu Ekber. Kafirler, yaramazlar. Allahu Ekber. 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 İndi onları sındırmağın məqamıdır. Cəmi 30 nəfərdilər. Yox, kifayət eləyər. Əgər dayanmasaq, tərəfdarları çoxalacaq. Bıraxın keçsinlər. Allahu Ekber.
Allahu Ekber! Allahu Ekber! Allahu Ekber! Allahu Ekber! Allahu Ekber! Allahu Ekber! Euzü billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Yani ey kafirler, sizin inandığınıza inanmıram. Bunları Kabe'ye bırakmayın. Siz de benim inandığıma inanmayacaksınız. Bırakmayın onları. Sus, öldürün onu. Allah'ın Resulü buradadır. Onu müdafiye edin. Hamza! Hamza! Çox cəsursan. Səhrada ən qorxmaz adamdır. Silahsız insanlar qarşısında. Sənin Məhəmmədin yalançının biridir. Yalançı? Amma siz qoymadınız o danışsın. Yalan hardadır, həqiqət harda? Danışmadan bunu necə bilmək olar? Məhəmməd səxtəkardır. Qalx ayağa. Hünərin varsa vur məni. Biz qardaşım oğlu ilə bir dinə inanırıq. Mən onun dediyini deyirəm. Döyüşməyə cəsarəti çatan varsa, qoy mənimlə vuruşsun. Kaldığım zaman anladım ki Allah büyüktü. Kimin ağlına gələrdi ki Həmzə o şərab içən? Tək başına Aslanovuna çıxan Həmzə Mühəmmədə qoşulacaq. Ona nə qədər çox hücum eləsək, bir o qədər çox tərəfdar toplayacaq. Məhəmməd bu sözləri hardan tapır? Bilmirəm. Axı, necə olur ki, bir savad adam dağa qalxsın, üç gündən sonra isə oradan enib şeiriyyatla danışsın? Kaş ki, bu sadəcə şeir olardı. O deyir ki, bu Allah kəlamıdır. Qüvvəsi məlum olmayan adamla necə mübarizə aparaq? Mühəmməd hamıya cənnət vəd eləyir. Ona görə də ona qulaq asanlar tapılacaq. Onda bu adamlarda ona qulaq asmaq istəyini öldürmək lazımdır. Əvvəlcə zəiflərdən başlayacaq. Sənin növbəndi. Dartın. Hə? Allahım, Allahım rəhm elə. Yaxşı-yaxşı dartın. Ah!
sizin tanrınız kimdi? Senin tanrın kimdi? Cevap ver. Danış. De ki Hubal senin tanrındır. Danış. La ilahe illallah. Muhammeden Resulallah. Çıxın. Ömer. Ananlahtan İslam yolunda birinci şehitler oldular. Onların yeri cennettedir. Daha ne kadar işkencelere dözeceksiniz? Peygamber Mekke'ni terk edin dedi. Eğer burada kalsanız sizi öldürecekler. Hamınızı. Muhammed der ki Habeşistan'da Hristiyan çar var. Onun ülkesinde hiç kez haksızlıktan azap çekmir. Yola çıkın. Derhal.
Allah'a gittiler. Gidey. İzlerine düşüp takip eledik. Ama onlar sadece kayboldular. Onlar oradaydı. Sehrada, burnunun altında. Ama sen onları elinden bıraktın. Bıraktım? Onlar kayboldular. Muhammed burada kalıp, sadece olarak zayıflar gidipler. Onlar bizi bednam edecekler. Biz namuslu tacirleri. Alverimiz dine uygundu. Habeşistan. Emir, sen Habeş çarının dostusan. He. Bu dostluğunuzdan istifade edebilirsen. Güman edirim ki ben onları kaytaracağım. Öyle de. Onda yola düş. Kalk ayağa emir. Bilirsen ki istediğin ne olur olsun biz onu sana vermeye hazırız. Yahudi aslanı, ben hiç bilmirim neden başlayayım. Dostluğumuzu düşün. Ondan başla. Mekke'den bazı kullar kaçıp senin çarlığında sığınacak tapıblar. Kullar kaytarılacak. Ahı, siz bizim kullarımızı hem işe kaytarmışsınız. Ha, ama onların arasında azat adamlar da var, kıyamçılar. Kıyamçılar? Arabistan'da ihtişaş var. Niye bana bunu haber vermeyipler? Onlar dini kıyamçılardı. Ama her zaman bir olup, bütün dinler kıyamdan başlayıp, kulların bedeni bu dünyaya aitti. Biz yalnız onlara hükmedebiliriz. Ama ruhları İsa'nın koyunlarıdır. İsa da Tanrı'nın çobanı. Onlar Hristiyan yok. Ecdadlarının dinine hıyanet etmiş Ereblerdi. Bir divanın arkasınca düşübler. Ona peygamber değiller. Onları dindirmeden bir söz diyebilmerim. Çok güzel. Üsyankar başlar ilgiye geçer. Peygamberinizin de karşısında baş eğmirsiniz? Hazreti Muhammed bir insandı. Biz yalnız Allah'ın karşısında baş eğirik. Yaxşı, Muhammed'in möcüzeleri nedir Cefer? Eğer o peygamber olsaydı onda gökyüzünü ışıklandırardı. Tanrı öz peygamberlerine möcüze yaratmak kudreti verir. Bu bizim kimi? Adi bəndələrə bir işarədir. Həzrəti Mühəmmədin möcüzəsi Qur'an-ı Kerimdir. Kitab bir savad tərəfindən yazılıb Tanrının adına çıxarılan kitab?
Mən bilən onları kifayət qədər dinlədiniz. Mənsə möcüzələrə inanıram. Tanrı İsa'nın həvarilərin başlarına alov dillərindən tac qoydu ki, indiyə qədər bilmədikləri müxtəlif dillərdə danışa bilsinlər. Heyif ki, bizim zamanədə bu cür möcüzələr yoxdur. Kifayət qədər sizi eşitdim. Məni inandırmadınız. Biz Məkkədə təqiblərdən əzab çəkəndə Həzrəti Muhammed bizə dedi ki, Həbəşistana gedin. Orada heç kim haqsız əzab çəkmir. Layiq olmasaydınız, cəza almazdınız. Onlar üsyan elədilər. Peyğəmbəriniz sizi bura niyə göndərir? Çünki siz də bizim kimi yeganə Allahın kitabına inanırsınız. Çünki qəlbinizdəki Allahın bizi müdafiə eləyəcəyinə əmin idi. Onlarla danışmaq, səhrada su axtarmaq kimi bir şeydi. Amma onları sona qədər dinləmək mənim borcumdur, dostum. Davam elə. Uzun illər biz ağac və daşdan oyduğumuz bütlərə səcdə qıldıq. Tanrılarımızı özümüz yaratdıq. Allahın varlığından xəbərsiz yaşadıq. Dünyəvi qanunlarımız olsa da, göylərin xeyir duasından hali idik. Dövlətlilər yoxsulları alçatdılar. Heç kim digərinin dərdinə şərik olmur, yıxılanın əlindən tutmurdu. Allah bizi bunun kimlərin əlindən qutaracaq bir adamı seçdi. Ona nə eləyəcəyini öyrətdi. Bizə göndərdi. Həzrəti Mühəmmədə inanırıq. Onu Allahın elçisi olaraq qəbul eləyirik. Bilmək istəyirəm, dininiz nəyi əmr eləyir? Allaha inanmağı, yalan danışmamağı, zina eləməməyi, harama əl uzatmamağı, qəddar olmamağı, qonşularımızı özümüz kimi sevməyi, yardım göstərməyi. O deyir ki, bəzən bir təbəssüm belə yardım sayılır. Qadınlarla pis rəftar eləməməyi, yetimlərə baxmağı əmr eləyir. Ağacdan, daşdan yolunmuş tanrılardan xeyir gəlmədiyini deyir. Mən bu küfür sözlərə sakit qulaqsa bilmirəm. Bizim mədəniyyətimiz olduqca qədimdir. Tanrılarımızı daş, ağac parçası adlandırmaq bir cahillikdir. Biz cansız heykellərə yox, bu bütlərdə yaşayan ruhlara səcdə qılırıq. Razıyam ki, bütpərəsliyi həmişə bütünlüklə başa düşmürlər. Sağ ol. İndi isə qadınlar haqqında düşündüklərini danışsınlar. Allah qadını kişiyə yol yoldaşı kimi yaradıb. O başqadır, amma bərabər hüquqludur. Bərabər? Biz onları satın alırıq. Yedirdir, geyindirir, onlardan istifadə eləyib batırıq. Heç qadın da kişiyə bərabər ola bilər? Allah insanı bir kişi və bir qadından yaratdı. Əmir, səni bətnində daşıyan ananın timsalında bütün qadınlara hörmət eləməlisən. Onun yeganə Allahı bu qədər bəlağətli olduğu halda, niyə sənin 300 tanrının deməyə iki kəlməsi tapılmır? Allah əvvəllər də insanlarla danışıb. İbrahimin, Nuhun, Musanın və İsanın vasitəsilə. İndi də Muhammedin vasitəsilə danışanda niyə təəccüb eləməliyik? Bu adları kimdən öyrənmisən? Onların hamısının Quranda yeri var. Mən Məhəmməd uşaqlıqdan tanıyıram. Qoyun oturan yetim idi. Nə olsun, İsa da bir xarrat idi. Bizim İsa ilə sizin Mühəmmədin sözləri bir çıraqdan saçan nura bənziyir. Onlar yalan deyir, İsa'nı inkar eləyirlər. Deyirlər ki, üç tanrıya səcdə qılırsınız. Ata, oğul, müqəddəs ruh. İsa haqqında nə fikirləşirsiniz? Onlar deyir ki, tanrının oğlu deyil, İsa tanrının oğlu ola bilməzdi. Mənə İsa haqqında danışın. Peyğəmbərimizdən öyrəndiklərimizi təkrar eləyə bilərəm. Tanrı Bakirə Məryəmin bətninə öz ruhunu göndərib və o tanrının peyğəmbəri İsa'nı dünyaya gətirib. Eşitdiyiz, o deyir ki, İsa tanrının oğlu deyil. Sizin möcüzəniz, Qurani Kerim, İsa'nın dünyaya gəlməsini necə izah eləyir? Sözbə söz təkrar eləyim. Yaxın gəl.
Quran-ı Kerim'də Məryəmin hekayəsi belə təsvir olunub. Bismillahirrahmanirrahim. Məryəm öz ailəsindən ayrılıb şərqə getdi. Biz də Cəbrail əleyhissalamı onun yanına göndərdik. Cəbrail Məryəmə insan şəklində göründü. Məryəm Allaha sığındığını, Allahdan qorxursa, ona toxunmamağını yalvardı. O zaman Cəbrail əleyhissalam dedi: Mən Rəbbinin elçisiyəm. Sənə tərtəmiz oğlan uşağı bəxş eləmək üçün göndərilmişəm. Məryəm isə, mənə kişi əli dəymədiyi halda mən necə oğul doğa bilərəm? Mən pozğun qadın deyiləm, dedi. Cəbrail cavab verdi: Rəbbim belə istəyir. Onu qüdrətimizi göstərən bir mərhəmət olaraq yaradacağıq. Bu sənin taleyindir. Sizlə bizim aramızda elə də böyük fərq yoxdur. Yalnız bu xət edər. Qarşıma qızıldan dağlar yıxsam belə onları təslim eləməyəcəm. Ölkəmdə istədiyiniz qədər qala bilərsiniz. Özü də əmin amanlıqda yaşayacaqsınız. Allahın xeyir duası heç vaxt üstünüzdən əski olmasın. Buna dözmək olmaz. Məhəmməd müttəfiqlərimizi də yolundan döndərir. Çox gözəl. Biz də onu Məkkədə tək qoyarıq. Əmisi Əbu Talib onu himayə edir, düzdür? Qoy olsun. Əmi ilə qardaş oğlunu birlikdə qovarıq. Hə, elədir, əlbəttə. Elədir. Hamısı gedəcək. Ona inananların hamısı. Onları getməyə məcbur eləyəcəyik. Heç bir tacir onlara mal satmayacaq. Torpaqları əllərindən alınacaq, evləri boşaldılacaq. Onlara bir tikə çörək də verməyəcəklər. Heç bir qadın onlara arvad olmayacaq. O vaxta qədər ki, onlar öz dinlərindən üz çevirib tövbə eləməsələr. Atın onları çölə. Hamını qovun. Hamısını. Bu, Həzrəti Məhəmmədin həyatında ən dəhşətli illər idi. Onlar 3 il uçsuz bucaqsız səhrada aclıq, susuzluq və ağır sınaqlardan əziyyət çəkirdilər. Amma əsl kədər hələ qarşıda idi. Sonra Həzrəti Məhəmmədin arvadı Xədicə vəfat elədi. Bir müddətdən sonra isə onun qoca himayədarı Əbu Talib. Əmisi son nəfəsində bir daha Məkkəlilərlə Məhəmmədi barışdırmağa cəhd göstərdi. O, heç vaxt sizdən heç nə gözləməyib. Tək bir şeyi qəbul eləyin, dedi. Yalnız bunu. Allaha inanmanızı. Tək bu olsaydı biz qəbul eləyərdik, amma o tanrılarımızı inkar eləməyimizi istəyir. Bunu necə qəbul eləyək? Siz qorxursunuz. Onu dinləməkdən belə qorxursunuz.
Əmisinin ölümündən sonra Həzrəti Muhammed müdafiəsiz qaldı. İndi ona Məkkədə qalmaq təhlükəli idi. O, özü ilə mənəvi oğulluğu, Seydi götürüb bir dağ şəhəri Taifə yola düşdü və onlardan İslamı təbliğ eləmək üçün sığınacaq istədi. Lakin Taifli uşaqlar onu daşqalaq eləyərək səhraya qayıtmağa məcbur elədilər. Yox, dayanın, neynirsiniz? Dayanın, atmayın. Sizə deyirəm, atmayın. Onu rahat buraxın. Bir gün elədiklərinizə görə peşman olacaqsınız. Dayanın, bəsdir, atmayın. Mənə daşlayın, amma Peyğəmbərə toxunmayın. Atmayın, bəsdir. Peyğəmbər bu günü həyatının ən acı günü adlandırırdı. Həzrəti Muhammed artıq inandığı yolda bacarıqsız olduğunu düşündüyü halda gözlənilmədən bir möcüzə nəticəsində taleyi köklü surətdə dəyişdi. Dövlətli, amma artıq suquta doğru gedən Mədinə şəhərindən bir dəstə nümayəndə onunla qayalıqlarda görüşə gəldi və onu şəhərlərinə dəvət elədilər. Fitnə fəsad və vətəndaş müharibələrinə son qoymaq ümidi ilə bir Allaha səcdə qılacaqlarına and içdilər. Peyğəmbər bu şərtlə dəvəti qəbul elədi. Dayanın! Biz bu andı versək, bütün Ərəbistan üçün yad olacaq. Tələsməyin! Bu and müharibəyə səbəb olacaq. Qardaşlarımız bizə düşmən olacaq. Biz tanrılarımızı odun kimi od atacaq. Bu andın mənası budur. And içsək geriyə yolumuz olmayacaq. Çünki Həzrət Muhammed həqiqətən Allahın rəsuludur. Bu anda şübhəli yanaşanlar gedə bilərlər. Əgər şübhəniz yoxdursa, onda mənim ardımca təkrar eləyin. Hamının qarşısında and içib deyirəm. O bir olan Allaha və Muhammedin onun rəsulu olduğuna inanıram. O bizdən, biz də onlanıq. Qoy o davamçılarını gətirsin. Qardaşlarımızı yanımıza gətirsin. Bura, Mədinəyə. Bu səyahət bütün dünyanı dəyişdi. Hicrət, yaxud Mədinəyə köç. 70 nəfər kiçik dəstələrə bölünərək səhrada 400 kilometr məsafəni qət elədilər. Lakin bu yolun sonunda onları gözləyən nəticə o qədər böyük və möhtəşəm idi ki, müsəlmanlar öz təqvimlərini məhz bugündən başladılar. Bu məqamdan İslam öz gələcəyini qazandı. Həzrəti Muhammed isə təhlükəyə baxmayaraq, bütün möminləri şəhərdən sağ salamat çıxarmayana qədər Məkkədə qaldı. Həzrəti Muhammedin öz xalqı, öz şəhər var. O müqavilələr bağlayır. Sənsə, İbn Səlül, Mədinə çar olduğun halda gecə şirin yuxlar gördüyün yerdə hakimiyyətini itirdin. Sən özün üçün nə rahat ola bir Süfyan? Suriyəyə ətir aparan karvanınla hər dəfə Mədinənin yanından xəlvəti ötməyə məcbur olursan. O sənin tacir boğazına dirənmiş iti bıçaq kimidir, elə deyil? Neynəmək niyyətindəsən? Mən gözləyəcəm. Nə qədər gözləyəcəksən? Siz onu kənarlaşdırmayana qədər. Geç tez onu yox eləyəcəksiniz. Bəs gözlədiyim vaxtda? Əlbəttə ki, mən də onu çağırışına ay verəcəm. Amma doğuluşdan mənə məxsus haqdan əl çəkməyəcəm.
Qətiyyən olmaz. Mədinə dinimi dəyişməyə dəyər. İkiyüzlü saxtakar. Bəli, amma bu ikiyüzlü işimə yarayır. İbn Səlül dua eləmək üçün gündə 5 dəfə sifəti ilə döşəməni siləcək? Nəsə inana bilmirəm. Bəlkə də buna ehtiyac olmadı. İndi biz çoxdan eləməli olduğumuz işi görməliyik. Mühəmmədi öldürməliyik. Əlbəttə, öldürəcəyik. Həm də ən mükəmməl şəkildə. Artıq düşünmüşəm. Yeddi gənc oğlan seçilib. Hamısı da ayrı-ayrı ailələrdən. Mənim oğlum da olan arasındadır. Birlikdə içəri girib, onu bıçaqlayacaqlar. Əgər onlar bu qətlin günahını aralarında bölüşsələr, kim təqsirkar olacaq? Bu mənim fikrimdir. Buna razı olduğuma əmin deyiləm. Mühəmmədin varlığı çox şey ifadə edir. Onun fikirləri, sözləri. Amma bu dahiyanə həldir. Həm də bir dəfəlik. Onun yerinə ölməyə razılıq verib, biz kiminlə döyüşürük? Onlar uzağa gedə bilməzdi. Bütün yollar nəzarətdədir. Onlar səhraya qaçıblar. Mən Məhəmmədi ya da onun başını gətirənə mükafat əta eləyəcəm. 100 dəvə. Üçünü də istəyirəm. Məhəmmədi, Əbu Bəkri və onlara yol göstərən bələdçini. Nə olub? Bu dəvələr otla bəslənməyib. Onlar xurma yiyir. Şəhərdən gəliblər. Sən burada nə edirsən? Mədinə şimaldadır. Bu izlər mənim yox. Onlarındır. Demək istəyirsən ki, qərbə gedirlər? Mən öz peşəmi bilirəm. Deyirlər, sən havanı qoxlayıb quşu da izləyə bilirsən. Onun ardınca gedək. Onlar yuxarıdakı mağarada ola bilərlər. Məhəmməd! Əgər çıxsan, biz səni Məkkəyə sağ aparacaq. Məhəmməd, bayra çıx! Burada heç kim yoxdur.
Hörümçək torub bütövdü. Əks halda, göğərçinlər də burada yuva salmazdılar. Biz gərək şimala gedirdik. Onda nə durmuşuq? Hələ onlara çata bilərik. Hazreti Muhammed'i ölümden yalnız hörümçək torunun bir neçə incə səpi ayırırdı. Amma həlak olmaq onun taleyinə yazılmamışdı. Bədəvi bələdçi onu və dostu Əbu Bəkri ayaq dəyməmiş cığırlarla qaynar iyun günəşinin altında səhradan keçirərək onlara xilas olmağa kömək elədi. Mədinədə isə onun möminləri artıq Muhammed'in gəlişini gözləyirdilər. Lakin onlar Muhammed'in bu səfərinə böyük ehtiyatla yanaşırdılar. Bir şey görürsən? Yox, heç nə. Muhammed özü deyirdi ki, sadəcə insandı. O cür isti, istənilən adamı məhv eləyər. Odur, mən onları görürəm. Gəlirlər. Gizlən. Görünür sənə azadlığı verməli olacaq. Mədinə şəhərinə xoş gəldin Allahın Rəsulu. Bundan sonra bu şəhər sənindir. Buyur qonağım ol Allahın elçisi. Evim Mədinədə ən gözəl evdir. Bu şərəfi mənə bəxş elə. Dayanın, sakit, sakit. Peyğəmbər kimin dəvətini üstün tutacağına necə qərar verirsin? Həzrəti Məhəmmədin dəvəsi harda dayansa, Peyğəmbər də orada məskən salacaq. Əgər hamı razıdırsa, biz dəvəni buraxarıq. O harda yerə otursa, Peyğəmbər də orada məskən salacaq.
ağıllı adamdı. Belə qərar heç kimin ürəyinə dəyməz. Peyğəmbər üçün evi burada tikəcəyik. Həm də əsas məşvərət evimizi. Birinci İslam məscidi burada olacaq. Allaha dua eləmək üçün burada. Mübarək olsun. Mübarək olsun. Mübarək olsun. Mübarək olsun. İnşallahın peyğəmbərinə rəva deyil. O, kərpic daşımamalıdır. Ver mənə. Ver, özümüz eləyərik. Xahiş eləyirəm. Yedə otur. Sən özünü görürsən. Bir bax, yenə kərpic daşıyır. O deyir, işləmək də ibadətdir. Onun artıq 53 yaşı var. Bəs sənin neçə yaşın var? Nəsə yadımızdan çıxıb. Möminləri məscidə çağırmaq üçün. Məsələn, zəng.
Zəngi Xristiyan kilisəsində çalırlar. Bəlkə təbil olsun. Təbil səsindən qan qoxusu gəlir. Bəs insan səsinə nə deyirsiniz? Ömər İbn Xəttabın dediyi kimi. Peyğəmbər razılıq verərsə. O səni seçdi. Bilal. Məni? Sənin gözəl səsin var, istifadə elə. Qalx ora. أشهد أن لا إله إلا الله أشهد أن محمدًا رسول الله أشهد أن محمدًا رسول الله حي على الصلاة حي على الصلاة حي على الفلاح حي على الفلاح الله أكبر الله أكبر لا إله إلا الله Qardaşlar, bugündən Mədinə sakinləri, Məkkə sakinləri ilə qardaş olacaqlar. Bir-birinizə yaxınlaşın, qucaqlaşın, qardaş olun. Zənci qullarla öpüşməkdən cana doydum. Oxuyun. Sən demə, peyğəmbərlər özlərini ahirət dünyasına hazırlayırlar. Mənim oğlum necədir? Dəri kimi səcdə qılır. İşlərimiz yaman körlənib. Bunun qarşısını almaq lazımdır. Çox uzatmaq olmaz. O kər kimi qanunlar təsis eləyir. Bəyan edib ki, İslam'a sədaqət tayfaya, ailəyə sədaqətdən üstündür. Bu nədir belə? Bütün müsəlmanlar biri-biri ilə qohumdur. Əsas olan bu deyil. Bax, əsl təhlükə bundadır. Nə yazdığını görürsən, bərabərlik. İnsan hər şeyini qonşusu ilə bölüşməlidir. Buna dəlilər inanar. Bizə qoşulan Yahudi və Xristiyanlara dəstək olacaq. Xristiyan və Yahudilər müsəlmanlarla eyni hüquqa sahib olacaqlar. Qadınlar da mirastan pay alacaqlar. Tezliklə dəvələrin də hüquqları olacaq. Artıq var, o divanə bunu deyib. O şəhər yenidən tikir. Mənim şəhərimi. Görüm onu lənətə gəlsin. O hər şeyimizi əlimizdən aldı. Oğullarımızı, gələcəyimizi... Onun doğru bildiyi nə varsa, biz də yanlışdı. Daha bəsdir. Bu dəfə tör-töküntü ilə kifayətlənməyəcəyik. Məkkədə qoyduqları dəyərdə nə varsa, hamısını əllərindən alacaq. Evlərini satacaq. Xalçalarını, gümüşlərini, ziynətlərini də Şam karvanına yükləyəcəyik.
Mənə qulaq asın dostlar. Məkkədən xəbərlər gətirmişəm. Orada qoyduqlarınızın hamısı məhv oldu. Talan edildi. Əbu Bəkirin dükanları və Peyğəmbərin evi hamısı satılıb. Hər şey, paltarlarınız, xalçalarınız, sizə məxsus olan hər şey satışa qoyulub. İndi heç nəyiniz yoxdur. Malınıza görə döyüşməyəcəksiniz? Kim döyüşdən danışır? Əlimizdən daha nə gəlir, Həmzə? Peyğəmbər döyüşün deyərsə, biz döyüşərik. İndi isə o sülh deyir. Hə, əlbəttə. Ax, siz sülh adamısınız. Canınız çıxana qədər dözəcəksiniz. İş başına qayıdın. Biz özümüzü müdafiə eləməliyik. Sən Allahın rəsulusan. Onlar bizi ələ salır, təhqir eləyir, soyurlar, amma biz dözürük. Əgər olsa, bu ədalətli savaş olacaq. Onları hərislik idarə eləyir. Bizə isə yol göstərən Allah və sənsən. Bilirəm, qılınca qana nifrət eləyirsən. Amma döyüşməyə məcburuq. Onlar hər şeyimizi uğurlayıblar. İndi də malımızı gözümüzün qarşısından keçirib Şam'a aparırlar. Allah eşqinə hücum eləyib hamısını qaytaraq. Bağışla, hissiyata qapıldım. Qan başıma vurub. Xahiş edirəm. Döyüşək. Haydət, bir günəşə bax. Hə, indi namaz vaxtı deyil. Həzrəti Məhəmmədə Allahdan yeni bir buyruq gəldi. Döyüşün. Amma sizə qarşı duranlarla döyüşün. Allah yolunda savaşın. Allah səbəbsiz savaşanları sevmir. Döyüşün. Sizlər evlərinizdə qovanlara qarşı döyüşün. Çünki sürgün edilmək qətildən də pisdir. Döyüşün. Təqiblər bitməyənə və onlar Allaha inanmayana qədər vuruşun. Savaşın. Amma onlar dayansalar, müharibəni saxlayın. Çünki Allah səbəbsiz savaşanlara, müharibəni qızışdıranlara mərhəmət eləməz. Heç vaxt. Allahu Ekber! Allahu Ekber! Allahu Ekber! Allahu Ekber! Allahu Ekber!
Peygamberin Müslümanlara verdiği nasihatlere emel eliyin. Kadınlara, uşaklara ve kocalara zarar yetirmeyin. Elilleri incitmeyin. Tarlada işleyen insanlara tokunmayın. Ağacları kesmeyin. Yalnız sizi kovanlara hücum eliyin. Sizi hukuklarınızdan mahrum eliyip, emlakınızdan varlananlarla savaşın. Hedefimiz Bedir kuyularıdır. Medine'den haber var. Silahlanın. Hamı silahlansın. Hazır olun. Var dövlətinizi müdafiə eləyin. Məhəmməd Mədinədən çıxdı. Böyük karvana hücum eləyəcək. Neçə nəfərdilər? 300. Cəmi 2 atlı. Biz 100 atlı götürərik. Neçə dəvəsi var? 70. Biz 170-ini götürərik. Mənim də şərab yüklənmiş 20 dəvəm lab yerinə düşər. Bu müharibədir. Döyüşü sevirəm. Biz bu müharibəni uduzmayacağıq. Əbi Süfyanın kervanına çap. Onlara de ki, Bədrə tərəf geçsinlər. Qüvvələrimizi Bədr quyularının yanında birləşdirərik. Bədir quyuları buradadır. Məhəmməd isə bu tərəfdən gəlir. Kərvanın mənə aid hissəsi buradadır. Bir günlük yolda. Onları quyularda qarşılayaq. Bu xoşuma gəlmir. Bu qədər var dövləti təhlükə atmaq istəmirəm. Risk eləmək olmaz. Tonqalları söndürün, dəvələri yükləyin. Biz qərbə gedəcəyik. Quyulardan əks tərəfə. Əks tərəfə? Axı, belə olmaz. Siz onları Bədirdə gözləməlisiniz. Biz onları bir qalaq yumurta kimi əzərik. Əgər bütün gecəni çapsaq, səhərə Məhəmməddən əl çatmaz məsafədə olarıq. Əbu Süfyan, sən şərəfi unutmursan! Şərəf? İndi mənim şərəfim dəvələrə yüklənib. Hə, mən qaçıb xilas olacam. Thank you.
Məhəmməd quyuların yanında düşərgə salıb. O düz yolumuzun üstündə durub. Dəli. Əbu Süfyan qaçır. O qərbə yollandı. Bədir quyularından uzağa. Deməli, kərvan xilas oldu. Daha döyüşməyin mənası yoxdur. Mənası yoxdur? Əgər biz vuruşsaq, qardaşlar arasında qan düşmənçiliyi başlayacaq. Daha doğrusu, ata və oğul arasında. Hudayfə sənin oğlundur. O Məhəmmədlədir. Məkkə sənin ailəndən daha önəmlidir. İkinci oğlun validin damarlarında sənin qanın axır. Mən hesab eləyirəm ki, döyüşmək lazımdır. Bugün nə olacağını biz həll eləyirik. Gələcəyi isə sonra düşünə bilərik. Heç kim deyə bilməz ki, mən qorxağam. Sabah oğların işini bitirərik. Döyüşəcəyik! Döyüşəcəyik! İşinizi kurtardınız? Düzlənin. Döyüş mövqələrinizdə durun. Hər kəs öz yerini tutsun. Öz sıralarınıza qayıdın. Çəkilin oradan. Arxaya! Arxaya! Deməli, Məhəmməd quyuları doldurub. İndi, əgər bizə su lazımdırsa, onun uğrunda vuruşmalı olacaq. Çox gözəl, vuruşarıq. Qardaşlar, biz quyuları tutmuşuq. Biz burada Allah və onun rəsulu naminə dayanmışıq. Gözləyəcəyik.
Seçilmiş dövüşçülerinizi gönderin. Siz kimsiniz? Biz bize beraber adamları görme isteyirik. Kaydın. Benim kardeşim Şayba. Oğlum Valid. Ve ben. Olmaz. Ubayda, ben ve Ali. Bes biz size beraberik. Yalnız bir Allah var ve Hazreti Muhammed onun Resuludu. Ok atanlar ileri! Ok atanlar! Nişan al! Atın! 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 Ok atanlar geriye! Geriye!
seferber olurlar. İleri! Hazırlaşın! Nizeler! Galebe bizimledi. Peygamber seni gördü. Esirlerin el kolunu sarıma. Ama onlar bizi sarıyardılar. Onları azad ile. Ben dedim ki onları azad ile. Onlara su verin. Gidanız onlarla bölüşün. Beraber. Gedende ise onların yanında gedin. 10 Müslümana kitap okumağı öğretebilen her esire azadlık verilecek. Niye onlar çıxıb getmirlər? Çünki məni günahkar bilirlər. Mən onlarla getməli və Bədr quyularının yanında onlarla birlikdə həlak olmalıydım. Amma mən karvanı qaçırdım. Bununla gələcəyimizi xilas elədim. Onda qapımın önündə ağı deməsinlər. Atamla qardaşımın adını çəkməsinlər.
Elə bilirlər onları mənə xatırlatmaqlarına ehtiyacım var. Məhəmməd, Əli, Həmzə. Səndən bu dırnaqlarımla qisasımı alacağım, Həmzə. Dırnaqlarımla. Qatil, baş kəsən, qəssab, qana susamış yırtıcı. Sən mənim atamı öldürmüsən, Həmzə. Mən aslan ovçusunun ovuna çıxacam. Həmzə mənim üçün aslana, mənim şikarıma çevriləcək. Öldürəndən sonra da səndən əl çəkməyəcəm. Ürəyini sinəndən qoparıb qanını içəcəm. Səni parça-parça eləyəcəm, Həmzə. Parça-parça. Qutar bu ahnaləni. Belə davam eləyə bilməz. Biz istədiyimizi eləyəcəyik. Müttəfiqlərimizi köməyə çağırıb onlara qarşı yenidən qoşun yürüdəcəyik. Bu dəfə biz hazırlıqlı, tədbirli olacağıq. Qalib gələcəyik. Həmzə. Buradan taun keçib. Bu şəhər nə səssiz, nə qəribə şəhərdir. Ora bax, hər şey ortalıqda qalıb. Burada yaxşıca varlanmaq olar. Tacirlər dükanların keşiyini çəkmirlər. Onlara Allah göz qoyur. Hardan gəlmisən? Yəməndən. Məkkədə dayanmısan? Məkkə yolumun üstündə idi. Sən cavab vermədin. Məkkədə dayanmısan? Yalnız dəvələr dincəlsin deyə. Dəvələr Məkkədəki kimi heç yerdə dincələ bilməz. Düzdür. Bəs səhrada nə təzə xəbər var? Sizin üçün bəd xəbərlərdir. Onlar qüvvə toplayırlar. Qılınc tuta bilən hər gənc indi Məkkəyə yollanır. Bizim qüvvəmiz buradadır. Onları dəyərləndirməmək olmaz. Onlar iradələrini möhkəmləndirirlər. Məkkədə hər evdə musiqi səslənir. Thank you.
Bu Həbəş qulu sənindir. Bacarıqlı və qəzəblidir, ona fikir ver. Mən sənə azadlıq, özün ağırlığında gümüş, boyun qədər ipək verərəm. Yalnız belə bir məharətə görə. Axır ki, gəldilər. Tezliklə saylarını biləcəyik. Ordu çox nəhəngdir. 3000 döyüşçü, yüzlərlə atlı. Biz Bədirdə onları məğlub elədik. Bir il əvvəl olub. Onlar Bədirə görə qisas olmağa gəliblər. Gedək qılınclarımızı götürək. Məkkə döyüşçüləri, qanı qanla yuğurlar. Bədirdə həlak olanların qisasını alın. Odur Həmzə. Onu görürsən? Var dövlətin odur. Ubayda. O cinahda gözləyən atlılar. Onlar qəribə durublar. Xalidin atlılarıdır. Xalidin? Mən bu gənc haqqında tez-tez düşünürəm. Həmzə! Hə? Peyğəmbər soruşur ki, sən o atlıları görmüşsən? Hə, görmüşəm. Onlar xoşuma gəlmir. O əlavə 50 oxatan göndərib ki, onlar bu atlıları izləsin. Nə olur olsun, oxatanlar bu atlıları dayandırmalıdır. Zeyd, Peyğəmbərə de ki, biz hazırıq. Nə fikirləşirsən, Həmzə? Çox olsalar da, fikirləşirəm ki, bu ədalətli döyüş olacaq. Biz onları, onlar da bizi görürlər. Gözlərimin qarşısında olandan heç vaxt qorxmamışam. Hubala eşq olsun!
Hazreti Muhammed emir veren kimi biz hücuma geçerik. Hamza! Silahları hazırlayın. Dikkat! İleri! Hücuma! Ok atanlar! Atın! İleri! Hamza'nı öldürdüler. Hücuma! Geriye! Gayıdın! Dayan! Dayan! Dövüşün! Geriye! Ara kaçırsız! Dövüşün! Dövüşün! Bu da galiba. Onlar kaçırlar. Gidek ganimet dalınca. Sen emri olunduğu yerde dur. Yerinize kaydın. Hamanız kaydın. Bu sondu. Artık ordumuz yoktu. Biz dövüşü uduzduk Halid. Hele yok. Thank you.
Peygamber haradadır? O helak oldu. Yok, yok, yok. O sağdı. Döyüşün. Geri çekilirik. Dağa tərəf gəlin. Dayanın! Mən elə bildim, bizi darmadağın eləyiblər. Sən qələbə çaldın, Xalid. Məhəmmədi öldürməyənə qədər heç bir qələbə olmayacaq. O qayaların üstündədir. Biz öz işimizi gördük. Bədrə görə qisasımızı aldıq. Amma biz onun və İslamın həmişəlik sonuna çıxa bilərik. Bütün tərəfdarları hələ də onunladır. Dağ onları müdafiə eləyir. Qulaq as, Muhammed! Gün günün əvəzinə, Ühüd döyüşü Bədir döyüşünün əvəzinə, bizim şəhidlər sizin şəhidlərinizə cavab verdi. Bizim şəhidlər cənnətdədir. Sizinkilər cəhənnəmdə yanacaq. Həmzə. Həmzə. Sən məni eşidirsən, Həmzə? Bilirsən ki, mən buradayam. Mən. Hind. Sən onları xatırlayırsan, Həmzə? Atamla qardaşımı necə öldürdüyün yadındadır? İndi sən də ölümsən. Mənim ürəyim yüngülləşdi. Eşidirsən, Həmzə, yüngülləşdi. Amma mən hələ işimi bitirməmişəm. Ölüm sənin üçün çox azdı. Vəhşi, parçala onu. Sinəsini kəs. Onlar məğlub oldular. Amma neyniyirlər? Heç nə olmamış kimi daha böyüsəklə torpağı qazırlar. Bu adamlar ağıllarını itirib. Məncə qəmeydan oxuyurlar. Sanki məğlub olduqlarını hətta sevinirlər. Deyirlər ki, Allah bu ağır sınağı onların inamını yoxlamaq üçün göndərib. Onlar göylər uğrunda döyüşürlər. İstədiklərinə də nail olacaqlar. Məkkəni istəyirlər. Alacaqlar. Gün orta çağı göydə ulduzlar sayrışanda? Onları düzgün qiymətləndir. Bu mənə dərs oldu, dostum. Məkkə onların sadəcə doğma evi deyil. Orada Allah insanla danışıb. Müsəlmanlar üçün Məkkə onların ruhunun məskənidir.
Bu il hacca yola düşecekler. Necə? Hem de silahsız. Silahsız? Onda Ebu Süfyan onların hamısını səhrada qıracaq. Eğer insan Allah'a inama bu kadar böyüdüse, onda belki de xilas olabilirler. Ama seninle razıyam. Onların hamısını kıracaklar. Yerinizde durun. Onun fitnelerine uymayın. Onlar ile bunu gözleyirler. Möhkem olun. Allah senden olsun. Peygamber deyir, eğer kalbinizde inan varsa,
Bir de Allah'a and için. Ağacın altına keçin. Onlar daha kimisi gönderiblər. Bu Suhail'dir. Onunla razılığa gələ bilərik. Məhəmməd, sən məğlub olandan sonra Məkkədən sülh istəmişdin. Sənə bəzi şərtlərimizi göndərmişdik. Onları qəbul edirsən? Nədir belə? Rəhim Allahın adından yazılıb. Mərhəmətli adlandırdığınız bu təzə Allah kimdir? Mən onu tanımıram. Poz onu. Bir də bununla razılaşa bilmərəm. Həzrəti Muhammed Allahın rəsuludur? Əgər mən səni Allahın rəsulu hesab eləsəydim, səninlə döyüşməzdim. Onda... Sənin yanında olardım. Belə yazacaqsan. Abdullah oğlu Məhəmməd. Əmir oğlu Suhailə saziş bağladı. Məncə belə həqiqətə daha yaxın olar. Əlbəttə ki, mənim bildiyimə görə. Yaxşı, indi danışmaq olar. Deməli, razılığa gəldik. Ziyarətinizi davam etdirməyinizə izin verə bilmərik. Yerinizdən qalxıb, evinizə dönəcəksiniz. Məkkə bizim evimizdir. Bu il üçün. Ziyarətinizi gələrin davam etdirə bilərsiniz. Məkkədə cəmi 3 gün qalmağınıza icazə veririk. Gələrsiniz və gedərsiniz. Biz bu sazişə sadiq qalacağıq. 10 il müddətində. Bu illər ərzində siz tayfalara hücum eləməyəcək. Kərvanların yolunu kəsməyəcəksiniz və bizimlə bağlı adamlara pusqu qurmayacaqsınız. Eyni ilə bizim kimi. Əgər siz bizimkilərdən kiməsə zərər yetirsəz, biz sazişi pozuruq və savaşa başlayırıq. Hər şey aydın oldu. On il, on il sülh şəraiti. Bizə elə bu müddət lazımdır. Möhlətdən istifadə eləyərik. Bu məktublarda Allahın rəsulu Muhammed dünya hökmdarlarına İslamı qəbul etməyə dəvət eləyir. Bizans imperatoru İraklini, İran imperatoru Xosrovu, İskəndəriyyə patriarxı Kiri. Allah sizə yar olsun. Allah amanında. Allahu Ekber! Allahu Ekber! Allahu Ekber!
İslam üçün irqlər arasında heç bir fərq yoxdur. Bir ərəb yad elidən artıq olmadığı kimi, ağ dərili də qara dərildən artıq deyil. Allahın hüzuruna hamı bərabər qayıdır. Əgər sən özünə istədiyini qonşun üçün arzulamırsansa, onda dindar deyilsən. Yaxın qonşusu ac olduğu halda tox qarına yuxuya gedən adam həqiqi müsəlman deyil. Alimin mürəkkəbi şəhidin qanından daha müqəddəsdir. Savadı olan adam Allahın gözündə daha xoşdur. Ona görə də mariflənin və başqalarına da savad öyrədin. Başqa dinlərin kitablarına, yəhudilərin Tövratına, xristianların İncilinə hörmət eləmək lazımdır. Sonradan təhrif edilsələr belə, bu kitabları da onlara Allah verib. Həzrəti Məhəmmədi insandan böyük insan hesab eləməyir. Bir dəfə o quru çırpı yığırdı. Mən ona dedim ki, icazə ver, bunu mən eləyim. O soruşdu, nə üçün? Axı sən Allahın rəsulusan, quru budaqları yığa bilməzsən. O təəccüblə mənə baxdı və dedi, özünü digər insanlardan yüksək tutanlar Allaha xoş deyillər. Onda mən yerə uzanıb, ona baxmağa başladım. O birdən dayandı, qamətini düzəldib, mənə yaxınlaşdı. Hə, mən Allahın peyğəmbəriyəm, dedi. Amma hətta mən də öz aqibətimi bilmirəm. Əmir, sən yenə mənim dalımca gəlmişsən? Yox. Məni qəbul eləməyinizi diləməyə gəlmişəm. Qəbul eləyirəm. Tək bir Allah var və Həzrəti Muhammed də onun rəsuludur. Sənə qarşı döyüşdüyüm üçün Allah günahımdan keçsin. İslam ona qədər olanların hamısını bağışlayır. Bağışla ki, mən bura... Bunları götürün. Götürün, yoxsullara paylayın. Bax bunu da. Bunu isə mən sənə... Dayan. Sənin silahın İslam'a qarşı qəddarlıqla döyüşürdü. İndi isə Allahın əmri ilə... Bu qılınc Allah yolunda döyüşəcək. Allah üçün mümkün olmayan yoxdur. O ölümü həyata, məğlubiyyəti isə qələbəyə çevirir. 2 il əvvəl sülh müqaviləsini imzalamağa məcbur olanda düşünürdük ki, bizi darmadağın ediblər. İndi isə baxın, biz günü gündən insanların ürəyində qələbələr çağırırıq. Bu nədir? Ah!
Ebu Süfyan bura gelir. Ebu Süfyan. Məni niyə təhqir edirsiniz? Mən Əbu Süfyanam. Mən sizdən özümə qarşı hörmət gözləyirəm. Biz döyüşmürük, sülh bağlamışıq. Mən Məhəmmədlə danışmaq istəyirəm. Hardadır o? Məsciddə namaz qılır. Məhəmməd, biz sülhü pozmamışıq. Aramızdakı sülhü təsdiq eləməyə gəlmişəm. Məkkənin adından danışıram. Dayan, niyə məndən üz çevirirsən? Getmə. Getmə, Məhəmməd. Sülhü quldurlar, pozublar, biz yox. Həmin gecə qaranlıq idi. Mən gəlmişəm deyim ki, həmin gecə çox qaranlıq idi. Barra, barra, axı Məkkə sizin şəhərinizdir. Hudayfa, biz qohumuq, mənim tərəfimə bir söz de, qoy mənə qulaq assınlar. Mən Məkkəyəm, mən Məkkənin rəhbəriyəm. Niyə məni belə təhqir eləyirlər? Çünki siz sözünüzə əməl eləmir, andınıza xilaf çıxırsınız. Elə bilirdim ki, bunu heç vaxt eşitməyəcəm. Əbu Süfyan bizdən mərhəmət diləyir. Qəbul eləyə bilmirəm. Məğlub oldum. Həm də vaxtilə çobanlıq eləmiş bir adama. Bu çobanın dini sənin gözlərində qum dənəsindən dağa dönüb. Bu qum dənəsi mənim gözümdə idi. Mən heç nə görmürdüm. Məkkədə də de ki, tanrılarınız ölüb, Allaha müqavimət göstərmək faydasızdır. Tez geri çap. Çünki burada gördüyün hər adam səni addım battım izləyəcək. Sən sülhü pozmusan. Gecəyə bizim 10 min adamımız olacaq. Hər tayfadan gəlirlər. İndi biz onlarla döyüşə bilərik. Nəhayət ki, qayıtdım. Biz yolları bağlayıb evlərdən müdafiə olunarıq. Faydası yoxdur. Onlar minlərlədir və getdiyicə çoxalırlar. Sən qorxaqsan. Hind, çıx ged evə. Sən qorxaqsan. Hələ özünə Məkkənin rəhbəri deyirsən? Bir özünə bax. Onlar səni sındırdılar, çeyniyib tüpürdülər. Məyər mənim atamla qardaşım ona görə öldülər ki, ərim düşmən qabağından qaçsın? Müqavimət faydasızdır. Məkkə artıq fəth olunub. Yox. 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 Bu gecə burada düşərgə salacağıq. Mən Məkkəni görürəm.
Hətta qarşıda dağlar olsa belə. Tonqallara bir bax. Onların sayı hesabı yoxdur. Necə də gözəldi. Biz onları Məkkədən sürgün eləyəndə, mən bilmədim ki, onlar Məkkəni dözlərindən aparıblar. Onların pişirdiyi çörəyin qoxusu gəlir. Hə, deməli, onlar bizi qarət eləməyəcəklər. Hər halda ümidvaram, bu əlaməti düz başa düşmüşəm. Onlar istəmirlər ki, doğma evlərinin divar və kandarı qana bulaşsın. Bu mənim xeyrim olacaq. Məni onun yanına aparın. Şəhəri bizə təslim eləyəcəksən? Mənə çörək təklif eləmirsiniz. Kim bilir? Bəlkə də məni öldürmək qərarına gəldiniz. Niyyətini de. Mən sizin tonqalları, onların başındakı adamları gördüm. Və onlara necə bir qüdrət verildiyini başa düşdüm. Daha müqavimət göstərə bilmirik. Əgər razılıq versən... Sən bizə şərt qoyursan... Həzrəti Məhəmmədin kim olduğunu hələ də anlamamsan? Anlamışam, amma başımda hələ də şübhələr dolaşır. Əgər başını kəssək, daha heç bir şübhən qalmaz. Xalid, müsəlmanlıq məcburiyyət bilmir. Kiməsə uzun illər, kiməsə bir neçə dəqiqə lazımdır. Bu möhləti Allah təyin eləyir. Onun şübhələrinə hörmətlə yanaş. Sən zənci kölə. Sən ən yaxşı müəllimsən. Məndə nə varsa, hamısını Allah əta eləyib. Hə. Səcdə qıldığım tanrılardan bir fayda olsaydı, onda onlar da mənə kömək eləyərdilər. Qəbul eləyirəm. Heç bir məcburiyyət olmadan. Allah birdir və sən onun rəsulusan. İndi isə icazə ver, mürəxxəs olum. Onlar gəlirlər! Onlar buradadır! Onlar üç tərəfdən gəlirlər. Gizlənin! Gizlənin! Evlərinizə girin! Gizlənin! Qapıları bağlayın!
Keçin, keçin. Bağlayın qapıları. Kapını sındırmayın, evleri qarət eləməyin, heç nə götürməyin, heç kimə toxunmayın. Bağlı qapı arxasında olanlara heç bir təhlükə yoxdur. Əbu Sufyanın evində olanlara heç bir təhlükə yoxdur. Kəbəni heç bir təhlükə gözləmir. Hər halda o sözünə xilaf çıxmadı. Onlar qapıları sındırmırlar. O qapıları yox. Ürəkləri fəth eləyir. Bu əbədi qələbədir. Çıxmağa qorxuram. Çıxmalıyıq. Özümüzü göstərməliyik indi. Yəni biz səhv eləyirdik? Öz həyat tərzimizdə? Hə, səhv eləyirdik. Biz öz səhvlərimizin əsiri olmuşuq. Tanrılarımız özümüzdən kiçik idi. Bu da o özü. Budur, Kəbəyə daxil olur. Thank you.
O bir olan böyük ve merhametli Allah'ın adından. Allah bu evi Hazreti İbrahim'e ata eləmişdi ki, bura yalnız bir olan Allah'a səcdə qılmaq üçün müqəddəs yer olsun. Allah'tan başqa Allah axtarmayın. Onun evini təmiz saxlayın. Çox Allahlılıq bitdi. Bütün bütləri qırın. أشهد أن لا إله إلا الله أشهد أن لا إله إلا الله Belə də olmuşdu. Hazreti Muhammed onlardan qisas almadı. Başqalarına da qisas almağa izin vermədi. O, Məkkəni müqəddəs şəhər elan elədi. Burada qan tökmək, ağacları kəsmək və canlı məxluqları öldürmək qadağan idi. Tezliklə bütün Ərəbistan nəinki təzə dini qəbul elədi, həm də İslamın gətirdiyi yeni qayda qanunlara, davranış tərzinə, təlqin elədiyi hər şeyə tabi oldu. Peyğəmbər hələ sağlığında öz zəhmətinin bəhrəsini gördü. Artıq o, ölümün yaxınlaşdığını hiss eləyirdi. Lakin Peyğəmbər hələ bir böyük əməlini həyata keçirməmişdi, öz işlərini möhürlə möhkəmlətməmişdi. O, xalqı yanına dəvət elədi və son dəfə hamını Allaha üz tutmağa, insanpərvərliyə çağırdı. Ey insanlar, mənim sözlərimə qulaq asın. Çünki mən bilmirəm bu ildən sonra yenə sizin yanınızda olacam ya yox. Aranızdakı zəifləri özünüz yediyiniz qıda ilə yedirdin. Özünüz geyindiyiniz paltarlarla geyindirin. Çünki Allahın huzuruna yetişdikdə günahlarınızın da, savablarınızın da cavabını verəcəksiniz. Qoy bugün burada dayanan hər kəs eşitdiklərini burada olmayanlara çatdırsın. Siz hamınız Adəmin sələflərisiz və ən nəcibiniz odur ki, Allahına daha çox ehtiram göstərsin. Mənim sözlərimin məğzinə varın və bütün münaqişələrə son qoyun. Bilin ki, müsəlman müsəlmana qardaşdır və birlikdə onlar qardaşlıq təşkil edirlər. Müsəlmanlar arasında nə irqlər var, nə də tayfalar. Könüllü sənə icazə verməsə, zorla qardaşından heç nə götürmə. Heç kimi sıxışdırma, onda səni də heç kim sıxışdırmaz. Ey insanlar, mən adi insanam. Bəlkə də ölüm mələyi tezliklə məni ziyarət edəcək və bu fani dünyadan aparacaq.
Allahın mənə bəxş elədiyi kitabı sizin üçün qoyub gedirəm. Qur'an-ı Kerimi, o sizə yol göstərən nurdur. Sonra o insanlara Qur'anın son vəhini ayan elədi. Bu Məhəmmədin yox, Allahın sözlərini təsdiq edən möhür idi. Mən bugün sizin üçün İslam dininin bütün qayda qanunlarını sona çatdırdım və mərhəmət göstərib sizə İslamı əta elədim. Həzrəti Muhammed 8 iyun 632-ci ildə 63 yaşında vəfat elədi. Onun davamçılarından əksəriyyəti buna inana bilmirdi. Bu cür adam necə vəfat eləyə bilər? Amma Peyğəmbərin dostu Əbu Bəkir məsciddə ayağa qalxıb dedi. Məhəmmədə ehtiram göstərən adamlar bilir ki, Məhəmməd vəfat eləyib. Amma Allahı tanıyan, ibadət eləyən din qardaşlarımız bilir ki, Allah sağdır və heç vaxt ölə bilməz. Muhammed'i onun Medine'deki məscidinin yanında dəfn elədilər. Amma onun təbliğ elədiyi din insanların ürəyində yer tapdı, kök saldı. Oradan dünyanın dörd tərəfinə yayıldı, çoxaldı, böyüdü və artdı. İnsanlar bugün də hər il Məkkəyə axışıb gəlir. Allahın qarşısında bərabər olan bütün müsəlmanlar hər il ağ zəvvar geyimində eyni yerdə görüşürlər. Bütün qəlblər birləşib, o bir olan Allahımız üçün səcdə qılırlar. حي على الفلاح